Azərbaycan Xəzər dənizi gəmiçiliyi ASC-nin Asqonəqliyət donanmasına məxsus Zədəqorquq tankerı təmir olunub. Qalanyskom saytı xəbər verir ki, zığ gəmi təmir və tikintisi zavodunda aparılan təmir çərçivəsində tankerin sualtı və suüstü hissələri, əsas göyərtəsi tam təmizlənərək rənglənib, baş və köməkçi mühərrikləri təmir olunub. Bundan başqa gəmi üzrə boru, elektrik quraşdırma və avtomatika işləri də həyata keçirilib. Həmçinin heyəti yaşayış otaqlarında və yeməkxanasına təmir aparılıb. Təmirdən sonra tanker dəniz sınağından uğurla keçib və istismara qayb aytarılıb. Dədəqorqud tankerinin uzunluğu 149,9, eni 17,3 metr. Yük götürmə qabiliyyəti 13 min tondur. Tanker eyni vaxtda bir neçə növ neft və neft məhsulları daşımaq üçün nəzərdə tutulub.